Beynin vəzifəsi xaricdən və daxildən gələn qızıqları qəbul edərək ona cavab reaksiyası həyata keçirib, cavab reaksiyası hazırlayıb həyata keçirməkdir. Xaricdən qıcıqlar ki, hava soyuqdur, mən palto giyinirəm. Tutaq ki, daxildən qıcıq gəlir, mən acımışam. Bizi qoruyur da yəni. Bəli, o qıcıq, bu qıcığa qarşı cavab reaksiyası davranış adlanır. Bu davranış normal olanda biz deyirik, bu adekvat davranışdır. Anormal olanda, qeyri-normal olanda deyirik, bunun beyni yaxşı işləmir. Laboratoriyalarda daha çox erkək heyvanlar üzərində təcrübə aparılır. Bəli. Bu niyə belədir? Deməli, ümumiyyətlə, erkək orqanizmi daha bəsitdir, primitivdir. Biz bilirik ki, erkəkdə bunu, dərmanı yoxlayanda bu belədirsə, bu belə olacaq. Dişilərdə müxtəlifdir. Dişilərdə eyni bir təcrübəni menstruasiya dövründə bir nəticə ala bilərsən. Hamiləlik dövründə tamamilə başqa bir nəticə ala bilərsən. Ovulyasiya dövründə, yumurta hüceyrəsi hazırlanan dövründə tamamilə başqa bir nəticə ala bilərsən. Və ona görə dişilərin orqanizmdə gedən hormonal proseslər çox mürəkkəbdir. Yəni, beynin şey elədiyi, deyək, ixraz elədiyi... Beynin verdiyi reaksiya müxtəlifdir. Məsəl üçün, dişilər yumurta, ovulyasiya, yumurta hüceyrəsi hazırlanan dövrdə olan daha pozitivdirlər, daha şəndilər, hətta məlum olur ki, qızlar həmin vaxtı alərvan paltarlar giyinirlər, menstruasiya dövründə artıq əsəbidirlər, agresivdirlər. Əgər mən antidepresant dərmanı tutaq ki, sınaqdan keçirirəmsə, menstruasiya dövründə sən bir nəticə ala bilərsən. Əgər o hamilədirsə, artıq onun bədəni ana olmaq üçün hazırlaşır, orada tamamilə daha digər hormonal proseslər gedir, sən orada o nəticəni almaya da bilərsən. Ona görə dişi orqanizmi mürəkkəbdir.